Bakı Şəhər Baytarlıq İdarəsinin aparıcı baytar həkimi Əbülfət Aliyev. Müraciətimin əsas məqsədi ondan ibarətdir ki, mən 2019-cu ildə Azərbaycan Kənd Təsərrüfatı Naziri İnam Kərimovun qəbulunda olmuşam. Bundan 3 il keçdikdən sonra onun qəbulda olan zaman tapşırıqlarının icra olunmaması barədə təkrar mən mart ayının 11-də Şəki şəhərində bir daha qəbuluna getmişəm. Müraciət deməli ilk dəfə Azərbaycanda və dünyada bruselyoz xəstəliyinin diaqnostikasında etdiyim ixtiranın tətbiqində olan süni barellər barədə idi. Bu barədə mən cənab nazirin qəbulunda oldum. Qəbuldan məni yaxşı dinlədi və tapşırıq verdi ki, Aqrar Xidmətlər Agentliyinin sədri Mirzə Əliyevə bu problemin həlli ilə bağlı nə lazımsa həll edin. Bundan ikinci ay keçir, yəni artıq 40 gündən artıq bir dövr keçibdir. Bu günə qədər heç bir nəticə yoxdur. Yəni, hər bir şəxs öz verilən tapşırığı yerinə yetirməlidir. Yəni, cənab nazirin eyni mövzu ilə bağlı ikinci dəfə tapşırıq verməsi bu barədə mən bildirmişəm ki, hal-hazırda mənim fəaliyyət göstərdiyim Bakı Şəhər Baytarlıq İdarəsində işim ixtiranın icrası ilə bağlı uyğunsuzluq var. Mən elm sahəsində 20 il çalışmışam, fəaliyyət göstərmişəm. Hal-hazırda mənim fəaliyyət göstərdiyim xidmət sahəsi ilə uyğunsuzluq təşkil edib. Xahiş eləmişəm ki, mən birinci iş yerimi, yəni 20 il elmi tədqiqat baytarlıq institutunda işləmişdim. Mən istəmişəm ki, bu günləri həm 25 il bundan öncə disertasiya yazmışam. Bu sahədə ixtiranın, yəni həmin sahə üzrə yəni ixtiramız aid bu mövzuya dair. Bu işin yekunlaşdırılması üçün, bu ixtiranın tətbiqi üçün şərait yaradılmalıdır ki, mən orada bu işi yekunlaşdırım. Cənab Nazir həmin mövzunun icrası ilə bağlı göstəriş versə də, hal-hazırda bu barədə göstəriş icra olunmur. Sonuncu dəfə mən Mirzə Əliyevlə əlaqə saxlamışam, telefon əlaqəsi. O bildirib ki, Nazirliyin kadrlar şöbəsi Elvin Paşayevə göstəriş verilib. Elvin Paşayev də bu göstərişi imtina elədi ki, mənə heç kim hər hansı bir göstəriş deməyib, mənim məlumatım yoxdur. Mən bu barədə mən öz fikrimi bildirdim ki, Elvin Paşayevə ki, cənab nazirin qəbulunda olmuşam və bu qəbulda bu göstəriş verilibdir ki, bəlkə bundan sonra yəni bilsin ki, onun vəzifəsi nədən ibarət. Dördüncü gün həftənin, keçən həftənin dördüncü gündə bir daha əlaqə saxlamışam Elvi müəllimlə. Elvi müəllim bildirib ki, hal-hazırda Baytarlıq İnstitutunun direktoru Siyalar Rüstəmovla əlaqə saxlamışam və sizi də dəvət eləyəcəyik və müavinlə də əlaqə saxlanılacaq. Sizi dəvət eləyəcəyik. Bu günə qədər hələ heç bir nə səs var, nə də məlumat verən var. İkinci aydır bu işin heç bir nəticəsi yoxdur. Bir məsələni də qeyd eləmək istəyirəm. Bunların işləməyini və ya işləməyini sənədini nəticələri görsün. Bilirsiniz, burada bir məsələni qeyd edeyim ki, mən bruselyoz xəstəliyi, sosioloji bir xəstəlik heyvandan keçən, bu xəstəliyin diaqnostikasında yeniliklər var. Bu yeniliyin qəbul etmirdilər zamanında. İndi bu ixtira patent idarəsində bu üç rus, ingilis, fransız dilində ixtira çap olunub. Bu ixtiranın tətbiqi ilə bağlı şərait yaradılmalıdır və bu sahədə mən elmi işi müdafiə eləməliyəm. 25 ildir şərait yaradılmır. İndi burada məsələ bundan gedir ki, bu gün bu iş gündəmə gəlirsə, mən aidiyyatı üzrə işləməm. Mən bu işə görə mən elmdən uzaqlaşdırmışam 10 ildir. İndi bu işi yenidən bu iş gündəmə gəlirsə, bu iş bərpa olunursa, hətta xüsusi təhlükəli xəstəlik olsa da bruselyoz laboratoriyasını ləğv ediblər. Yəni bu sayede dövlət büdcəsindən maliyyələşir bütün xəstələr. Laboratoriya ləğv olunur. Qəribə hadisə də budur ki, mən elmdən uzaqlaşdıran şəxs əvvəllər Baytarlıq İnstitutunun direktoru idi. İndi həmin şəxsi elm üzrə müavindir. Bu da bu şəxs də baytarlıq elmində oğurluq, yəni plagiatlığa yol verdiyi üçün adam o sahədən, yəni vəzifədən uzaqlaşdırılmışdır. Hal-hazırda baytarlıq elmi plagiat şəxsə həvalə olunub. Bu da imkan vermir ki,
Yani bu ilmi iş, yani bu ixtiranın tətbiqinə şərait yaradılsın. Çox maraqlıdır ki, Cənab Nazir ikinci dəfə bu mövzu ilə bağlı göstəriş verib, tapşırıq verib. Amma bu tapşırıq icra olunmur. Bir məsələni də qeyd eləmək istəyirəm. Məndə olan məlumata görə, Baytarıq İnstitutunda deyirlər ki, vakansiya yoxdur. Necə vakansiya yoxdur ki? Orada sırf qeyri-peşəkar adamlar, məsələn, oturub işləyirlər. Biologiya sahəsi üzrə, zootexniya sahəsi üzrə qeyri-peşəkar adamlar oturub işləyir. Hansı elə adamlar var ki, yəni onların adı var, özü yoxdur. Amma biz ölkəyə xeyir vermək istəyirik. Hətta bizim bu ixtiranın tətbiqində sponsorlarımız da var. Cənab Prezidentin son zamanlarda regionlarda, o işğaldan azad olmuş torpaqlarda yeniliklərin tətbiqi, innovasiyaların tətbiqi, o cümlədən ora sponsorların, iş adamlarının dəvət olunması, bu arada müraciəti də var idi bildiyiniz kimi. Bizim də bu sahədə yəni iş görmək istəyirik. Amma bizə şərait yaradılmır. Bir məsələni qeyd edeyim. Baytarıq Elmi Tədqiqat İnstitutunun laboratoriyası var. Respublikada 3-cü biotehlükəsizlik səviyyəsi olan bir laboratoriyadır. Əgər bu laboratoriyası olan bir imkandan biz yararlana bilmiriksə, əgər bizim sponsorumuz var, amma biz götürüb laboratoriya yaradası deyirik ki, yəni tələb olunan işlər üçün əlavə vəsait ayrılmalıdır. Bu gün laboratoriya şəraitimiz varsa, biz dövlətin bu imkanlarından niyə istifadə edə bilmirik ki? Biz öz ölkəmizdə olmazmı ki, biz Cənab Prezidentin sərəncamı ilə özəl xidmət də şərait yaradılıb. Amma mən bir məsələni qeyd edeyim. Özəl xidmət üçün problemimiz yoxdur. Fəaliyyət göstərə bilərik. Amma bir məsələni deyim. Bu günləri biz öz dövlətimizə istəyirik, xeyri verək. Laboratoriyamız var. İnstitutun elmi potensialından istifadə eləmək. Bir də ki, bir var ki, öz hansısa bir MMC adından tutaq ki, təqdim edir, preparat istehsalına başlayır. Bir də var ki, Baytarıq Elmi Tədqiqat İnstitutunun adı ilə ölkədən xaricə bir məhsul istehsal edirsə, Azərbaycan brendi adı altında nəsə məhsul satışı təşkil eləmək. Bir də ki, biz geniş profilli bir mütəxəssisik, bizim kadr potensialımız güclüdür, bizim imkanlarımız var. Amma biz nədən biz öz ölkəmizin mövcud şəraitindən istifadə eləmiyik? Niyə bizə şərait yaradılmasın? Bu günləri nə elə bir xidmət yaradılıb, nə mövcud hazırki iş şəraitində, nə baytarı xidməti göstərə bilirik, nə də ki, ixtiranın tətbiqinə şərait yaradılmır. Nə, indi ona görə mənim əsas müraciətim ondan ibarətdir ki, ancaq bir nömrəli ölkə başçısına. Cənab Prezidentimiz deyir ki, gəlin iş adamları iş görsün. Bu günləri biz Azərbaycanımızın mövcud şəraitindən istifadə edə bilmirik. Bəs onda neyin deyək? Dünyanın 3-2-3 dövlətindən bizə müraciətlər dolunmuşdur. Mən öz ölkəmə xeyir vermək istəyirəm. Bizim yeni metod ixtirə eləmişik. Onun komponenti də yerli istehsala malikdir. Biz bu işi Baytarıq Elmi Tədqiqat İnstitutunun bazası əsasında qura bilərik. Bu günləri elm oğrusuna şərait yaradırlar. Elmi tapşırırlar elm oğrusuna. Amma dünyada ilk dəfə ixtirə eləyən şəxs, yəni öz ölkəsinə xeyir vermək eləyən şəxs qalıb kənarda. Bu günləri ölkənin, yəni kənd təsərrüfatı nazirə tabidirsə, prezidentin bir nömrəli nazirlikdə nümayəndəsi cənab nazirimiz isə, onun tapşırıqları ikinci dəfə icra olunmur. Bu nə deməkdir? Əgər cənab nazirin tapşırıqları icra olunmursa, bunun mən adını necə qoyur? Onda biz nə edə bilərik ki? Mənim əsas bu gündə ikinci dəfə sizin televiziya vasitəsilə müraciətimin əsas məqsədi budur ki, cənab prezidentimiz deyir, iş adamları gəlsin, iş qursunlar. Biz iş qura bilərik. Özü də Baytarıq Elmi Tədqiqat İnstitutunun bazasında. Yaxşı iş qurarıq, yaxşı da ölkəmizə xeyir verə bilərik. Amma çörəyi verin çörəkçə birini artıq. Mən bacarmıram axı. Hansı gücümlə istifadə edeyim? Bir gün mən yaşımızın elə dövrüdür ki, yəni biz elmi düşünüm, yoxsa başqa problemləri düşünüm. İmkan vermirlər ki, mən gəlim oturum ixtiranı öz ölkəmdə tətbiq edeyim. Əgər nazirin tapşırığı icra olunmursa, mən nə edə bilərəm? Mənim əsas məqsədim nədir? Mən 25 ildə bir güc birliyindən pensiya çıxır, gedir istirahat edir. 25 ildə bir yazılmış dissertasiyanı müdafiəsiyə buraxmırlar. İmkan verilmir. Yaxşı, müdafiəni qoyaq qırağa. Bu ixtira bu ölkə içindir. Şərait yaradın, mən oturum burada işləyim də. Necə olur ki, elm oğrusu gəlib oturub elmə rəhbərliyi eləyir. Amma ixtira eləyən adam
Beynəlxalq 200-ə yaxın dövlətin saytında ixtirası çap olunan şəxs qalıb kənarda. Ona şərait yaradılmır. Məni qoyaq qırağa. Axı, cənab nazirin tapşırığıdır. Necə olur ki, cənab nazir Aqrar Xidmətlər Agentliyinin sədrinə tapşırıq verir ki, bu problemi həll elə. Problemin həll olunması göstərişi verilir. Kadr məsələsinə deyir, Elvin Paşayev, nazirin kadr məsələsinə o baxır. O da deyir, mənə göstəriş verilmir. Göstəriş verilməyibsə, bu necə icradır? Axırıncı dəfə mənim də danışığımda belə çıxdı ki, bəli, məlumatı var. Sadəcə olaraq, vaxt tuturlar. Nə vaxt tuturlar, mənim başım çıxmır. Ona görə mənim əsas müraciətim ondan ibarətdir ki, bu bir sosioloji problemdir. Yəni, diagnostikada olan mövcud qüsurlardır. Bu qüsurların aradan qaldırılması ən vacib məsələdir. Çünki bugün dövlət qəddi ilə, xüsusi təhlükəli xəstəliyi olan brusilyoz, məsələn, dövlət qəddi ilə heyvanlar gətirilir, cins mallar gətirilir. Bu cins mallar bir hissəsi dövlət hesabına maliyyələşdirilir. Məsələ bundan gedir ki, bu brusilyoz diaqnozu qoyulan heyvanlar məcburi kəsimə getməlidir. Diaqnostikada olan qüsurlar ucbatına sağlam heyvan xəstədi ilə məcburi kəsimə gedir. Qaldı ki, digər hansı ki təhlükəli heyvanlar təsərrüfatda qalıb da heyvanları, insanları yoluxmasına gətirib çıxarır. Bu barədə mənim çox saylı müraciətlərim, çıxışlarım da olubdur. Qərarların icra olunmamasının səbəbi nədə görürsünüz? Mən şəxsən burada elə bir ciddi bir problemi görmürəm. Yəni dövlət xəttində mən elə bir ciddi problem olunca, bu şəxsi bir iki nəfərin süni bariyerləridir, süni maniyyəçiliyidir. Sadəcə olaraq önümüzü açmaq lazımdır. Cənab Prezident bir günləri mən bu ixtiranı eləyəndə Baytarıq Elmi Tədqiqat Üstündə elə böyük bir şərait yox idi. Bugün müasir tələblərə cavab verən institutda laboratoriya yaradılıb. Dövlətimiz bir-birə şərait yaradıblarsa, biz də bu işi, o ixtiranı orada eləmişik. Nədən biz öz ölkəmizdə bu işi görmək imkan verilmir? Kimdir buna maneçilik törədənlər? Əgər cənab prezidentin nümayəndəsi nazirdirsə, cənab nazirin tapşırığını icra eləmirlərsə, bu kimdir? Nə üçün, məqsədi nədir? Ona görə mənim xahişim ondan ibarət ki, bu günləri bu dövlətimiz, dövlətin yəni bu sahədə nəzarətçiləri bu diqqəti ayırsınlar ki, yaxşı, cənab prezidentin nümayəndəsi nazirdirsə, nazirin göstərişi nədən icra olunur? O, ikinci dəfə, birinci dəfə olsaydı deyərdim, eyb yox. İkinci dəfədir, icra olunmur. Və sonda biz nə etməliyik? Bir yandan cənab prezident deyir ki, gəlin regionlarda iş qurun, iş yaradın. Biz regionlarda da mərkəzi və regional xidmət sahəsini yarada bilərik. Amma şərait yaratmaq əvəzinə, mən nədən Baytarıq İnstitutu varsa, onun mövcud potensialı varsa, bazası varsa, mən nədən onunla istifadə eləməyim? Niyə bizə lazım olmayan şeylərə vəsait xərcləmək lazımdır? Lazım olan, əgər olan şeyə niyə vəsait xərcləyək ki? Mövcud, niyə laboratoriya imkanlarından mən niyə yararlana bilmərəm ki? Nədən mən o instituta yaxınlaşa bilmərəm? Niyə, əgər biz başa düşmürəm, elmin başında duran elm olsun, plagiat gəlib oturubdur, elm üzrə mavindir. O orada otura-otura mən nə təbii görə bilərəm? O olu-olu mən gəlib orada işi qura bilmərəm ki. Necə olur ki, orada üzr istəyirəm. Bəzi insanlar var ki, orada adı var, özü yoxdur. Amma onlara şərait yaradılır. Bütün qohum və qarabaları yığılıb ora. Ətraf oradadır. Gəlib yoxlaya bilərsiniz. Bacısı, qardaşı, onun uşaqları. Amma bizə yer yoxdur orada. Biz dövlətimizə xeyir vermək istəyirik. Yaxşı, buna dövlətimizin bundan xəbəri yoxdur. Mən bəyan edirəm. Araşdırılsın, yoxlanılsın, görək bu nə deməkdir. Bəli, növbət hər ayın ikinci həftəsi, ikinci günü qəbul idi. Qabala koronavirusla bağlı, pandemiyla bağlı məsələ qoyulurdu. İndi növbət həftə ikinci gündə, əgər yazsalar yenə də yazılacaq. Amma Allah bu studiyanızı çox sağ olun, minnətdaram. Şərait yaradırsınız, sözümüzü deyirik. Bəlkə sizin sayənizdə səsimizə səs verirsinlər. Biz öz ölkəmizə xeyir vermək istəyirik, öz ölkəmizə xidmət göstərmək istəyirik. Bizim hazırladığımız ixtira öz ölkəmizdə tətbiq oluna biləcək. Yəni, ən asan, sadə, hətta orta məktəb şagirdləri var ki, hansısa onların bilgi səviyyəsində o işi dərk edə biləcək bir asan bir üsuldur. Biz onu öz ölkəmizə, bütün xərclər olmazmış, onun vergisinə qədər öz ölkəmizə xərcləyək. Olmazmış, ona görə xahişim budur ki, dövlətimiz bizim səsimizə səs versin.
Hiç olmazsa en azından Cenab-ı Nazir'in tavsiyeleri üzere olmasına süni bariyer yaradan, devleti saymayan insana karşı devlet üstesinden göz esirgemesin. Bu kadar.